testimizməndən soruşurlar ki, Orxan müəllim, bəs bir çox kurs səhifələrinin təqdimatında biz görürük ki, hansısa bir müəllimdir, orada müəyyən ingilis dili sözlərini deyir, Azərbaycan dilinə tərcümələrini verir və ya hətta hansısa bir qrammatik mövzunu geniş təfsilatlı şəkildə izah edir. Siz də bu cür videolar çəkə bilərsinizmi? likətəsiz müəllim səhifəmdə təbii ki bu tipli videoları görmək olmaz çünki mən başından də bərdiyimişəm ki mən bu cür ənənəvi sistemə qarşıyam və bu şəkildə dil öyrənməsə də inanmıram. Sadə bir misal verəcəm sizə. Əgər doğrudan da çıxıb gündə 3-5 ingilis dilində sözü Azərbaycan dilə tərcümə ilə vermək ingilis dilini öyrənmək deməişdirsə, o zaman buna nə ehtiyac var ki biz illərdir məktəblərdə, kurslarda, elə universitetlərin özündə bu tipli çalışmaları eləməmişik. Məncə görə insanlar bu günlərdə rahat çəkildiyi istinə bilmir. Mənim səhifəmin məqsədi sizə gündə 5 söz, 1 qrammatika öyrətmək deyil. Mənim səhifəmin məqsədi sizə ingilis dilini necə öyrənmək lazımdır? Bax, bu sualın cavabını verməkdir. Çünki mən inanıram ki, əgər sən ingilis dilini öyrənməsinin doğru metodunu bilərsənsə, ondan sonra nə ingilis dilini istənilən dildə sərbəst şəkildə heç yerə getmədən yalnız self-stud edərək öyrənə bilərsən. Ümid edirəm faydalı oldu, hər birinizə uğurlar. Self-study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.